Salam, hər vaxtınız xeyir olsun. Əziz oyunsevərlər, War in the North, şimalda döyüş, Vayna nəsləri var, 5-ci bölümə qaldığımız yerdən davam edək. Ey Allah. Aha, oyunumuza davam edək, irəliləyək. Ey Allah, getdik. Bir dəqiqə, özür istəyirəm, səsi baxın, bir dənə zvuk, okey, yerində damsın. Oy oy oy. Okay. Şank əsəbləşəndə yani. Won't have the advantage for long. Bring down the fire bearers first. Ala da ala ala. Qapılar açılır, bax şuna. Gözəl, elektro çox gözəl dəydi. İrəliş. İrəliyək 20 neçədir 1 2 4 5. 5-i basırıq. Can bərpa eləyir özünə. Qıx, nədir? Ala. Pul gəlsin. Pul gəlsin. Qəşəng. Qəy, qızıl mızıl, nə bilim, qılınc mızıl, pul, mul. Nə varsa ver qənimətdir, hamısı qənimətdir. Hop, silahımız nə hansıdır bizim? Yarı yolda qoyan biz nədir? Yox, bu deyil. Silah var da hər halda. Yüz qırx beş, əlli üç, 145, 53, 97, 55, 34, 28, 37, 74. Oy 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 oy. Bəs oxum. Aha. Aa, şalvarım pis gündədir, deyirəm də. Deməli, nə var? 15, 6. Getdik. Okey, qəşək. Okay.
Öldü. Allah güzel. Geller. Let us continue on. Let us burası. Okay, burada ne var? Biz buradan geldik. Ne var böyle? Aa, okçu gülesiydi burada. İlerledik. Aha. Elfler geldi. Elfler bu kapını açmaya çalışacaklar sihirlə zadına. Yadıma düşür böyle bir şey. Agendawa must be within. Then that is where we must go. Powerful magic ward. Can you break the spell? Perhaps. But it will take time and concentration. You'd best get started. We will guard you while you work. Okay. Bunlar kapıma meşgul olsunlar. Biz de. Bize neyle? Elə. Öldü. Time to call on
waiting. Woo! Aha, kafa asılmaz yer. There, the ward has been removed. Güzel, kafa açıldı. Come quickly, the doors are open. Here we must separate from him. Will you depart? No, lady. We no, lady. May fortune favor you. Okay, kafa açıldı. Burada. Bize lazım olanları getirelim. Bunları götürməliydik, yəni götürməsək ora çıxışdı, günahlar. Okey. Oho, spavacına. Belə izləyicilər, 5-ci bölümün də sonuna gəldik. Növbəti bölümdə görüşənə dək. Özünüzə yaxşı baxın. Allah amanında.